Buyurun. Türk ədəbiyyatının ən görkəmli simalarından biri də Yaşar Kemaldır. Yaşar Kemal hələ yaradıcılığa başlamamışdan qabaq o dövrlərdə ki, Mirzəli fəaliyyəti vardı. Yəni adamlar savadsız olduqlarına görə adətən bir məktubu yazmaq üçün bir adama yanına gedirdilər, ona pul verdilər, onun müqabilində də məktub yazırdılar, o məktub da başqa yerlərə göndərdilər. Yəni də o başqa yerlərdə də başqa bir adamlar, yəni də həmin məktubu oxuyurdular və Yaşar Kemal da o dövrlərdə, yəni savadlı olduğu üçün bu işlə məşğul olurdu. Adana'da bir gün məscidin qabağında oturub məktub yazdığı günlərdən birində bir kəndli gəlir ona dərdini danışır və deyir ki, mənim bir ərzə yaz yuxarılara öz problemi ilə bağlı. Yaşar Kemal da adamı diqqətlə qulaq asır və deyir ki, 5 dəqiqə gözdə oturur qələmi və kağızı götürür və başlayır onun ərzəsini yazmağa. Ərzə yazdıqdan sonra bu kəndliyə deyir ki, ver oxuyum, görüb qulaq as. Gör necə yazmışam. Kəndli də əlbəttə ki, razılaşır və Yaşar Kemalından məktubun ərzəni oxumağa başlayır. Ərzəni oxuduqdan qutarır və başını qaldırır, görür ki, kəndli ağlayır. Deyir, və kəndli ağlaya-ağlaya deyir ki, sən elə daydın ki, ölmüşü yerdən götürənimiz yoxdur da bizim vəziyyətimiz bu qədər ağırdır filandır. Və yəni öz dərdini Yaşar Kemal elə yazmışdı ki, o yəni öz dərdini başqa bir yəni adamın dilindən yazıldığını görəndə, işləndə o ağlamaq durdu. Mən görürəm ki, ədəbiyyatın və yazının gücünü göstərən ən yaxşı hekayələrdən biri də məhz Yaşar Kemalın Türk ədəbiyyatının qoca çınarının yaradıcılığının ilk dövrlərində yaşadığı bu hadisədir.